Çoxdan da yaxşı xəbər eşitmirik, de görək. Eminlə barışdıq. Yaxşı. Ola bilsin ki, bu qısqançlıqdan eləyib bunu. Yaxşı xəbərlə gələnə oxşamırsan. Mən batdım, ya batdım. Hədə axı, sən nə biz və? İtən mənim pulunu, sənin pulun deyil. Evi də yurov qoymuşam. Oyuna çıxmaq mümkün deyil. Necə yəni ki, mənə işdən çıxarıblar, niyə? Dəqiq səbəb bilmirəm. Fərqi yoxdur, əsas sən yanındasın. Ata Ocağı, 22 aprel, saat 22-də, Xəzərdə.